Təranə Qumral məhkum olundu, məhkəmə bitdi. Müvənnilər Nazəninlə Təranə Qumral arasında uzun müddətdir davam edən məhkəmə prosesinin sonuncu iclası bugün baş tutub. Azfeber.com xəbər verir ki, Nazəninin vəkili, Atler Ego Hüquq şirkətinin baş direktoru Heyrət Qarayev axşam növtə aza açıqlamasında bildirib ki, Təranə məhkum edilib. Müvənni Təranə Qumralın əməlində cinayət tərkibinin olması bu günləri Manov rayon məhkəməsində sübuta yetirilib. 3 zərər çəkmiş şəxs sayılan Nazənin Salayeva, Məhəbbət Həsənov və Pərviz Abbasovdan müvənni üzr istəmədiyinə, eləcə də, onların barəsində dediyini təkzib etmədiyinə görə, məhkəmənin hökmü ilə məhkum olundu və 4000 manat cərimə ödəyəcək. Vəkil bildirib ki, Nazənin qalib hesab edilsə də, qərarlar razılaşmayıb və Bakı Apellyasiya Məhkəməsinə müraciət edəcək. Qeyd edək ki, Nazənin vəkili bir müddət əvvəl açıqlamasında bildirmişdi ki, qarşı tərəf məhkəmə qərarını icra etmədiyi üçün İş Ədliyyə Nazirliyinə göndərilib.